Herkese selam. Bugün ben Azerbaycan dili 8. sinif dersinden olan sayfə 14 yaxşılıq itimi mətni tapışıqlarını izah edəcəm. Əvvəlcə onu demək istəyirəm ki, mən mətni oxumayacağım, yəni siz videonu dayandırıb mətni oxumalısınız. Bilirəm, bu video gec oldu, yəni mən dərslərdən vaxt tapıb çəkə bilmirəm. Yəni çalışacağım 6 bazar və yaxud da həftə içi çəkəm, yəni mətnləri izah edəm. Gəlin tapışıqlarımıza keçək. Mətni dayandırıb, daha doğrusu videomu dayandırıb mətni oxuya bilərsiniz. Gəlin tapışıqlarımıza başlayalım. Sizcə mətnə verilən ad məzmuna uyğundur mu? Siz mətnə hansı adı verərdiniz? Mətnimizin adı Yaxşılıq İtmir və bu mətndə Məşədi İbrahim burada bir bina tikdirir. 17 mərtəbəli, daha doğrusu 17 otaqlı bir bina tikdirir. Və oğlunu oxutmaq istəyir, daha doğrusu, və görür ki, oğlu oxumaq istəmir və o bu imarət tikdirir, orada kasıbları, yəni imkanı olmayanların uşaqlarını oxudur və bununla da kimsəsiz uşaqlara bəli kömək edir, görür oğlundan bir şey çıxmır, ona görə də kimsəsizləri oxutmaqla təsəlli tapır. Bunu da adım belə qoymaq olar ki, əvəzsiz yaxşılıq. Yəni, yaxşılıq etmir. Mən yəni, əvəzsiz yaxşılıq adım verərdim. Məzmuna bəli, uyğundur. Mətnin abzaslara düzgün ayrılıb-ayrılmadığı barədə fikir mübadiləsi apar. Gəlin, baxaq. Bu abzasa baxaq. Burada deyir ki, şahidlər, mülk sahibi və alıcılar bir yerə yığışıb binaya qiymət qoyur. Və bundan sonraki abzas deyir, qızıllar gələnə qədər heyətdən səs çıxmır. İsrafil ağa inanmırmış ki, Məşədi İbrahimdə bu qədər pul olar. Yəni, bu abzas, bu iki abzas birdir. Yəni, bu iki abzas bir olacaq. Bunlar düzgün bölünməyib. Onsuz ikisində də eyni şeydən danışır, yəni. Sonra burada Qori Seminariyasının şöbəsinin, Qori Seminariyasının açılması haqqında danışır. Bu iki abzas da bir olacaq. Bunlar da bir olacaq. Sonra bunun ardı da. Yəni, bunun ardı da bir olacaq. Bunlar da bir olacaq. Yəni, burada abzası ayırmağa ehtiyac yoxdur. Məşədi İbrahim öz şəxsi mülkünü nə üçün seminariyaya bağışlayır? Məşədi İbrahimin oğlunun hərəkətinə münasibətini bildirir. Yəni, Məşədi İbrahim görür ki, oğlu oxumaq istəmir, yəni oğlundan bir şey çıxmayacaq. Ona görə də o, həmin pulu, həmin o, ora verdiyi pulu imarət tikdirir və orada kimsəsiz uşaqlara kömək etməklə, yəni onlara kömək edib oxudur, yəni görür kimsəsizlər oxutmaqla təsəlli tapır. Görür ki, yəni oğlundan bir şey çıxmayacaq, çünki oğru avaralıq edir, yəni oğlu fürsətdən istifadə etmir, oxumur. Mətindən çıxan əsas fikir müəyyənləşdirilir. Burada da bunu demək olar ki, Müseyib yəni, oxumaq istəmir, bu fürsətdən istifadə etmir. Yəni, atasının imkanı var, amma o oxumaq istəmir. Yəni, o avaralığı seçir, avaralıqla məşğul olur. Yəni, görür ki, Məşədi İbrahim oğlundan bir şey çıxmayacaq. Sizcə mətində faktlar varmı? Nə üçün fakt hesab edirsiniz? Burada məsələn var. 1914-cü ildə hər tərəfli maddi imkanı olan səxavətli maarifpərvər Məşədi İbrahim oğlu Müseybi Qoriya aparıb seminariyaya qəbul etdirir. Burada 1914-cü il, bax, bu şeydir, faktdır, fakt kimi götürmək olar. Başqa, Məşədi İbrahim kimsəsizləri oxutmaqla təsəlli tapır, bu da faktdır. Sonra, Qori Seminariyasının Azərbaycan şöbəsi Qazağa köçürüləndə səxavətli, xeyrxah, niyyətli Məşədi İbrahim öz şəxsi mülkünün seminariyanın direktoru Firidun Bəy Köçərliyə bağışlar. Bu da səbəbsiz deyildi. Bu da fakt kimi hesab etmək var. Yəni. Mətində hansı suala cavab yoxdur? Şərtində əsaslanan tapşırıq hazırlasaydınız, hansı suallardan istifadə edərdiniz? Burada suala, mən bunu yəni belə yazmışam. Mənim fikrimcə budur ki,
Müseybi təhsilindən geri qaytaran nə idi? Və yaxud da ki, Müseyb nəyə görə oxumaq istəmirdi? Yəni, bunlara cavab yoxdur. Mən belə yazmışam. Necə düşünürsünüz? İnsan mütləq ali təhsil almalıdır mı? Niyə belə düşünürsünüz? Xeyr, əslində insan mütləq ali təhsil almalı deyil. Əslində, biz yəni bəzən deyirik ki, hansısa peşəyə sahib olmaq üçün mütləq ali təhsil almalıyıq. Xeyr, bu mütləq deyil. Məsələn, biz bərbərlik, məsələn, maşın ustalığı və yaxud da ki, ustalıq, bunlara ali təhsil, yəni ehtiyac deyil. Bunlarda ali təhsil almaq mütləq vacib deyil. Yəni, bu sənin əl işindən asılıdır. Məsələn, ustalıq burada ali təhsil, yəni mütləq deyil. Yəni, bunun üçün insan mütləq ali təhsil almalı deyil. Yəni, o mütləq, yəni o başqa işlə də məşğul ola bilər məktəbi bitirdikdən sonra. Yəni, mən belə düşünürəm. Tünd şriftlə verilmiş sözlərin əvvəlinə onları ümumiləşdirən söz əlavə edin. Burada verilib şahidlər, mülk sahibi, alıcılar. Şahidlər, belə demək olar ki, hadisənin şahidləri, böyük mülk sahibləri və əcnəbi alıcılar. Belə yazmışam. Fərqləndirilmiş sözlərin leksik mənalarını müəyyən edin. Onların qarşılığını tapın. İndi isə gəlin fərqləndirilmiş sözlərə baxaq. Günəmüz sözü verilib burada. Günəmüz fəhlə. Günəmüz sözünün mənası əmək haqqı hesabı ilə ödənilən, yəni gündəlik əmək haqqı, gündəlik fəhlə, yəni günəmüz fəhlə. Əmək haqqı hesabı daxil, əmək haqqı hesabı ilə ödənilən məbləğ. Sonra var burada hərrac. Hərrac sözünün mənası bir mülkün şeyin ən çox pul verənə verilən, yəni hərrac qoyulur məsələn. Burada deyir ki, İrana çözüb getmək istəyən Məmməd Əli evini hərraca qoyur. Yəni, ən çox pul verənə qoyur, yəni. Sonra, məzənnə. Məzənnə sözünün mənası isə bazar qiyməti ilə müəyyən olunmuş qiymət. Yəni, bazar qiyməti, gündəlik məzənnə məsələn, belə deyirlər. Yəni, burada deyir ki, mülk sahibi yenə razılaşmır, nə isə məzənnə belə-belə qalxır. Yəni, qiymət, mülk sahibinin qiyməti, yəni evə qoyduğu qiymətinin qiyməti, yəni məzənnəsi qalxır. Sonra, tapşırıq 10. Bina və maya sözlərinin kontekstə uyğun mənalarını izah edin və cümlələrdə fərqli mənada işlədin. Bina ev tikili deməkdir. Maya isə qıcqırma əmələ gətirən maddə, ikinci mənası isə dişi dəvə müəyyən bir işə qoyulan pul. Burada məsələn deyə bilərik ki, bina sözünə belə deyə bilərik ki, binanın qarşısında çoxlu insanlar vardı. Yəni, bina sözünü cümlədə işlətmək belə işlədə bilərik. Maya sözünü isə, yəni, maya bir də pul deməkdir, qoyulan məbləğ pul. Bu işə başlamaq üçün xeyli maya qoyuldu. Yəni, hansısa bir işə başlamaq üçün xeyli maya qoyuldu. Tapşırıq 11-də də deyir ki, mətndə məcazi mənada işlənmiş sözlər seçin və həmin sözlərin qarşılığını tapmağa çalışın. Gəlin, baxaq. Burada, mən burada baxdım, yoxdur məcazi mənada işlənmiş söz. Burada var ki, İlk dəfə görüşüb tanış olduğu Firuddin bəy Köçərli ilə dostluğun binasını qoyur. Yəni, Məşədi İbrahim Firuddin bəy Köçərli ilə dostluğun binasını qoyur. Yəni, burada bu söz məcazi mənada işlənir. Dostluğun binasını necə qoya bilərik? Yəni, bu söz məcazi mənadadır. Təəssüf ki, ipə sapa yatmayan dəliqanlı gənc. Burada da ipə sapa yatmayan bu da məcazi mənada işlənib. Söz məcazi mənada işlənib. Sonra burada oğlundan bir şey çıxmayacağını görən Məşədi İbrahim.
Ondan bir şey çıxmayacağını görür. Yəni burada demək istəyir ki, yəni burada da bu söz məcazindən düşünürəm. Yəni oğlu oxumaq onsuz oxumur. Yəni ondan bir şey çıxmayacaq. Üzr istəyirəm burada yenə. Ərim deyək, bu da tez-tez gedir. İndi isə gəlin keçək 12-ci tapşırıq. Mətndə aşağıdakı sxemlərə uyğun söz birləşmələrini seçib yazın. Burada verilib say isim. Say isimə, yəni belə yazmaq olar ki, 500 qızıl. 500 saydı, isim isə qızıldı. Sifət isim. Xeyrxah niyyətli. Zərf isim. Zərf isimə yarım oxumaq, yəni yarımçıq oxumaq. Sonra feili sifət isim. Bura yat feili sifət isimə yatan Müseyib, yəni Müseyibin tənbəli, yəni yatan Müseyib. Əvəzlik isim hər kişi. İsim isim mülk sahibi. Mən belə yazmışam, bu ardıcılıq yazmışam. Siz də istədiyiniz kimi yaza bilərsiniz. Bugünkü qaydamız olacaq söz birləşməsində aslı, əsas tərəflər. Söz birləşməsində birinci tərəf aslı olur, ikinci tərəf əsas olur. Əsas tərəf tabi edən, aslı tərəf isə tabi olandır. Məsələn, burada verilib qızıl medal. Qızıl burada aslı tərəfdir, medal isə əsas tərəfdir. Yəni, birinci tərəf aslı olur, ikinci tərəf isə əsas olur. Seminariyada oxumaq, yəni burada seminariya sözü aslı tərəfdir. Oxumaq isə əsas tərəfdir. Əsas tərəfin ifadə vasitəsinə görə söz birləşmələr iki növ var. İsmi birləşmələr, feili birləşmələr. Əsas tərəfi adlarla ifadə olunan söz birləşmələrinə ismi birləşmələr deyilir. Əsas tərəf feilin təsriflənməyən formalı ifadə olunan sözlərə isə feili birləşmələr deyilir. İsmi birləşmələrə bir demək olar ki, məsələn, baharın gəlişi, məsələn, uşaqların hamısı, yeməli meyvə. Yəni, bunlar ismi birləşmələrdir. Feili birləşmələr isə, yəni, burada feili birləşmələrin əsas tərəfi feilin təsriflənməyən formalarla ifadə olunur. Feilin təsriflənməyən formalarda məsdər, feili sifət, feili bağlamadır. Məsələn, vicdanla yaşamaq. Vicdanla yaşamaq, burada yaşamaq, maq, məq var. Yəni, feilin məsdəridir, məsdər formasıdır. Maq, məq. Bu da feilin təsir, feili birləşmələrdir, yəni. Bu söz feili birləşmədir. Sonra var, məsələn, el qeyrəti çəkən, an, ən. Burada an, ən, yəni feili sifətdir. Sonra ədalətlə həll etdikdə. Dıqda dikdə bu da feili sifətdir. Sonra uşaq, oxuyan uşaq. Yaxud da uşaq ağlayanda. Yəni, bu sözlər feili birləşmələrdir. Yəni, feili birləşmələrdə əsas tərəf feilin məsdər formaları ilə ifadə olunur. Yalnız ismi birləşmələrdə isə əsas tərəf adlarla. Yəni, isim, sifət, feil, daha doğrusu isim, sifət, say, əvəzlik, zərflik. Yəni, bunlarla ifadə olunanda bu söz ismi birləşmələr olur. Yəni, bunlara ismi birləşmələr deyilir. Mətndə göy rəngli verilən sözlərin söz birləşmələrini aşağıdakı kimi qruplaşdırın. Əsas tərəfi adlarla ifadə olunan, əsas tərəfi feilin təsriflənməyən formalarla ifadə olunan. Yəni, əsas tərəfi ismi birləşmələrlə ifadə olunan, əsas tərəfi feilin, ismi, feili birləşmələrlə ifadə olunan. Burada verilib görəngli sözlər əsrimizin əvvəllərində. Əsrimizin əvvəllərində burada bu ismi birləşmədir. Əzəmətli mülk ismi birləşmə sayır. Ağanın və mülk sahibinin sustuğunu görən Məşədi İbrahim. Yəni, burada sustuğunu görən bu da feili birləşmə sayır. Sonra qazağa köçürüləndə feili birləşmədir bu da. Çünki andəyəndə şəkilçisi var və bu da feili bağlama şəkilçisidir. Qoriyə aparıb. Qoriyə aparıb burada üb şəkilçisi olduğuna görə feili birləşmədi. Yəni, übda feili bağlamanın şəkilçisidir. Sonra ilk dəfə görüb tanış olduğu ismi birləşmədi. Sonra burada var seminariyanın direktoru. O da ismi birləşmədi. Sonra
kimsəsizləri oxutmaqla. Burada artıq bu feili birləşmədir. Çünki maq var. Yəni maq şəkilçisi olduğuna görə bu da feili birləşmə olur. Aşağıdakı mətindən ismi və feili birləşmələri seçin. Mürəkkəb adların yazılışına diqqət edin. Onların düzgün yazıldığını əsaslandırın. İsrafil ağa Kərbəlayev 20-ci əsrin əvvəllərinə kimi Qazaq qəzasının tanınmış xeyriyyəçi bəylərindən olub. Burada Qazaq qəzasının ismi birləşmədir bu. Tanınmış xeyriyyəçi. Bu da ismi birləşmədir. İsmi birləşmə olur. Tanınmış xeyriyyəçi. Bu da ismi birləşmə olur. Burada Qazaq sözü böyle yazılıb. Çünki şəhər adıdır ona görə. O, indiki Ağstafa rayonunun Qıraq Kəsəmən kəndində bəy ailəsində anadan olmuşdur. Qıraq Kəsəmən burada ismi birləşmədir. Həm də mürəkkəb adı böylə yazılıb. Anadan olmuşdur, feili birləşmədir. Qazaq şəhərində qədim hamam tikdirən İsrafil ağanın malı, mülkü dağıdılmış. Özü isə 1917-ci ildə Bolşeviklər tərəfindən Poli körpüsündə güllələnmişdir. Qədim hamam burada ismi birləşmədir. Sonra. Abbas Zamanovun tədqiqatlarına görə 1912-ci ildə Mirzə Rəkbər Sabirin şeirlərini Hop-Hop-Namə adı altında nəşr etmək üçün keçirilən İyanə toplanışında İsrafil ağa böyük həcmdə yardım göstərmişdir. Burada böyük həcmdə bu ismi birləşmədir. Mirzə Rəkbər Sabirin şeirlərini bu da ismi birləşmədir. Yəni burada Mirzə Rəkbər Sabir böyük hərflə yazılıb. Çünki mürəkkəb adıdır. Həmçinin Abbas Zamanov bu da mürəkkəb adıdır. Yəni adam adıdır. Sonra. Yəni burada elə bir tapşırıq qalmadı. Sonra tapşırıq 15. Təhsil imkanları bugün mövzusunda inşa yazın. Yəni bunda siz internetdən araşdırıb bu yaxdakı yəni özünüzdən yaza bilərsiniz. Təhsil imkanları haqqında yaza bilərsiniz. Yəni ali təhsil əvvəllər necə idi? İndiki, yəni indiki dövrdə necədir? Yəni belə bir şeylər yaza bilərsiniz. Dənə araşdırıb tapıb yaza bilərsiniz. Bugünlük bu qədər. Ümid edirəm bütün tapşırıqları başa düşmüsünüz. Əgər başa düşmədiyiniz tapşırıqlar olarsa, bizə yazmağı unutmayın. Yəni biz sizə kömək edəcəyik. Sağ olun, salamat qalın. Gələn videolarımızda görüşəndək.